hörmətli prezidentimiz, mən sizinlə görüşmək istəyirəm. Sizdən son arzum sizinlə görüşməkdir. Mənə deyirlər ki, prezident sizinlə görüşməz. Amma mən çox xahiş edirəm, mənlə görüşəsiniz. Mən diyarəsi xəstəsiniz. Neyse. Nə gündədir yazıq balamıza, onu döyülsün, ayırsın, ana, onu döyülsün, görməsin bu günləri, ana döyülsün, baba, canım qurban olsun sənə, ay baba.